Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin və AFFA'nın birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar təşkil olunan Qol U15 beynəlxalq turniri başa çatır. Yarımfinal mərhələsində Qırğızstanın İlbis kollektivinə penaltilər seriyasında uduzan Neftçinin 15 yaşlıları, bürünc medallar uğrunda görüşdə Asko Arena'da Səbayıldan olan həmyaşlıları ilə qüvvələr sınayıb. Ağqaralar fasiləyə İbrahim Məmmədov və Raul Abbasovun qolları ilə 2-0 üstün yollanıblar. Fasilədən sonra təzyiqi artıran dənizçilərin gücü yalnız bir qola çatıb, 2-1. Həm finalda, həm qrupda oyunlarımız çox ağır keçdi. Çempionatda qurtarmağına görə, bizim çempionatımız qurtardı, bir də bilənsinə bir turnir gəldi, uşaqlara istirahatimiz olmadı deyənə çətinliyimiz oldu. Yəni, sağ olsun uşaqları, təbrik edirəm. Yəni, uşaqlar canla başla yanaşdılar bu oyuna. Hər bir oyuna oğlan güclərini qoydular. Bu maç başa çatdıqdan bir saat sonra eyni məkanda qızıl medallar uğrunda oyun start götürüb. Turnirin final qarşılaşmasında da eyni hesab qeydə alınıb. İlbis 2, Zirə 1. Görüş başa çatdıqdan sonra mükafatlandırma mərasimi keçirilib. Mükafatçılara medalları Azərbaycanın Gənclər və İdman Naziri Fərid Qayıbov, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri, Zirə Peşkar Futbol Klubunun Müşahidə Şurasının sədri və Azərbaycanın Mini Futbol Federasiyasının fəxri prezidenti və prezidenti Orxan Məmmədov, Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin müavini Maria Vasilyeva və Neftçinin veteran futbolçusu, Zirə komandasının baş məşqçisi Rəşad Sadov təqdim ediblər.